bugün ocağına, nuruna yığışdırımız bu şeyi. Müşkü balamız. Tövbədə heç bu ailənin yox. Hamımızın övladıdır. Hamımızın ağrısıdır, hamımızın acısıdır. Gözəl bir adı var. Müşkü bizim görkəmli şairimiz, Müşahir Müşkü'nün adını daşıyır. Ve bugün bunun anım günü güzel bir güne düşmüştü. Dualar kabul olan güne, hazretler kabul olan güne düşür, cuma gününe düşür. Ve bizim indi bulduğumuz mekan da dualar kabul olunan mekandır. Böyle bir ziyaretçaktır, böyle bir uzaktır. Biz Kərbəla şehitlerinden hemşe danışanda, görürsən Kərbəla şehitlerinin içinde məsum, əgər bir İmam Hüseyn Aleyhisselam isə digərləri məsum bərabərliyində olan varlıqlardır. Və insanlar tək İmam Hüseyn Aleyhisselamı yox, tək imamları yox. Görürsən, o biri Kərbəla şəhidlərin də təvəssül edirlər. Məxsusən, cavanlar ağası olan Əli Əkbəri təvəssül edirlər. Babil Həvayic Əbəlfəz ağanı təvəssül edirlər. Qasimi təvəssül edirlər. Düzdür bunlar imam deyirlər, məsum deyirlər. Amma şəhidi mərtəbəsi onlara elə bir Allah tərəfindən dəyər verilib ki, məqam verilib ki, bugün yüzlərlə, minlərlə insan o qapıya dəxil düşür, o şəhid qapısına öz hacətini, istəyini orada istəyir. Və bu cümə günündə də biz ki, bura yığışmışıq, bu şəhidin ocağında, bu çapağıda, bu müqəddəs çapağıda, burada uyan şəhidlərdən istəyimiz azmın bu odur ki, Allah Teala şəhidlərimizin məqamını uca eləsin. Onları Peyğəmbər Əhl-i Beyti ilə məşhur eləsin inşallah. Və həqiqətən şəfaat verən varlıqlardan biri də şəhidlərdir. Bizim qiyamət günü onların şəfaatına ehtiyacımız olar. Bu kəslər ki, şəhidə məhəbbət bəsləyirlər, sevgi bəsləyirlər, onu ziyarət edirlər. İnşallah ki, hədislərimizdə vardır ki, şəhidlər o şəxslər üçün qiyamətin günü şəfaatçı olarlar. Və şəhid şəhadət mərtəbəsinə uzalanda, ilk damla qanı yerə töküləndə, torpaq əgər müqəddəsləşirsə, onunla bərabər onu sevən insanın, neçə-neçə insanın günahlarının bağışlamağına vəsilə olur. Və bu cümə günü də bu yerdə, bu məqamda istəyimiz budur ki, Allah Teala bu şəhidi təvəssül edirik, burada olan şəhidləri təvəssül edirik. Allah cəmi şəhidlərimizin məqamını uca eləsin. Allah Teala yaralı əskərlərimizə, qazilərimizə şəfa versin. Allah bu ziyarəti bizdən qəbul eyləsin. Allah valideynlərinə səbr-i cəmil nəsib eyləsin inşallah. Allah var eləsin sizdən, Allah sizdən də razı olsun. Bütün şəhidin ruhu qarşısında, burada şəhid doğmaları var. Onların qarşısında baş əyirik, onlara təşəkkür edirik, minnətdarlığımızı bildirik. Belə bir övladlar böyüdük. Bugün biz bu şəhidlər xiyabanına başımıza qürurla gəlirik, gəzirik. Hansı ki 30 il bura gələndə baş aşağı gəlirdik. Çünki biz Xocalının qisasını ala bilməmişdik. Biz Qarabağın, Şuşanın, orada işğal altında olan torpaqların qisasını ala bilməmişdik. Məhz bu şəhidlərimiz Müşfiq və Müşfiq kimi bizim 3000-ə yaxın 2-ci Qarabağ 44 günü müharibə, 1-ci Qarabağ müharibə şəhidlərimiz şükür Allaha ki, bu qisası aldılar. Doğru düzgün deyirlər ki, qisasda həyat var və qisas qiyamətə qalmaz. Sağ olun, təşəkkür edirik sizə, minnətdarlığımızı bildirik. Həm ataya, həm anaya, həm atalara, həm analara qarşınızda baş əyirik. Allah rəhmət eləsin deyirik. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.